İstənilən şantaj, daxili ixtişaşlar təşkil etmək cəhdləri uğursuzluğa məhkumdur. Bunu Rusiya Prezidenti Vladimir Putin xalqa son müraciətində deyib. Onun sözlərinə görə silahlı üsyan onsuz da yatırılacaqdır. Rusiyanın düşmənləri ölkənin qanlı vətəndaş qarşı durmasında boğulmasını istəyirdilər, səhv hesab edirdilər. Putin əlavə edib ki, QİAM-ın təşkilatçıları xarici təhdidlər qarşısında ölkədə parçalanmaya səbəb olan cinayət əməllərini əl atıblar. Rusiya Prezidenti Wagnerçilərə verdiyi vədi yerinə yetirəcəyinə, onların təqib olunmayacağına da söz verib.